Vətən müharibəsində şəhid olan hərbçimiz Mingəçevirdə dəfn edilib. Azərbaycan ordusunun vətən müharibəsində şəhid olan hərbi qulluqçusu Kiçik Çavuş Tağıyev Pərviz Hafizoğlunun nəşi Mingəçevir Şəhidlər Xiyabanında torpağa tapşırılıb. Şəhidlə vida mərasimində hərbçilər, şəhər icra hakimiyyətinin, ictimaiyyətin nümayəndələri, hüquq mühafizə orqanlarının əməkdaşları iştirak edib. Dövlət himni səslənib, yayılım atəşi açılıb və şəhid torpağa tapşırılıb. Qeyd edək ki, vətən müharibəsində itkin düşən və axtarışları davam edən hərbi qulluqçu 1990-cı il təvəllüdlü Mingəçevir sakini Tağıyev Pərviz Hafizoğlunun nəşi Suqovuşan Tərtər istiqamətində aşkar edilib.